Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müğənnə Ayan Babakişiyeva həmkarı Nadir Qafarzadə ilə haqqında danışılan söz söhbətlərdən danışıb. Bir az xəbər verir ki, Ayan bu barədə MTV Azərbaycanı danışıb, mənim Nadir Qafarzadə ilə sevgili olmağım absurd məsələdir. Bunu yüz dəfələrlə demişəm. O mənim dostumdur, dostum olaraq da hər zaman qalacaq. Əhməd Musafayev ilə Ədalət Şükürovla duet oxumuşam. Bu o demək deyil ki, mütləq nəsə olmalıdır. Səhnədə sevgili ola bilərsən. Bizim həyatımız ümumiyyətlə eyni deyil. Sevmək və sevilmək nə vaxtdan pozğunluq simvolu olub ki, mən həmişə sevilən qadın olmuşam. Sevilməyə də layiq qadınam, Allah xoşbəxt eləsin, amin.